Mən bir müstəqil namizəd olaraq öz təşəbbüsümlə seçkilərə qatılmışam. Elmi dərəcəli hüquqşünasam, yəni cəmiyyətdə də müəyyən dərəcədə ictimai-siyasi proseslərdə 2000-ci ildən bəri iştirak edirəm. 2003-cü ildə müxalifət namizədini İsa Qəmbəri dəstəkləmişəm. Kifayət dərəcədə orada hətta fəallıq dərəcəsində bu dəstək verilibdir mən tərəfindən. Sonra müəyyən ümidlər doğrulmaması səbəbindən artıq müəyyən dərəcədə fikirlərimiz dəyişdi və 2008-ci ildə Prezident İlham Əliyevə dəstək verdik. Öz rəhbərlik etdiyim qeyri-hökumət təşkilatı tərəfindən. Və artıq müəyyən reformalarda islahatlar ki, gözləntilər var idi, özünü doğrultmadı. Və mən hesab edirəm ki, bu dərəcədə artıq 20 ildən çoxdur Azərbaycan ictimai-siyasi həyatında məlum iqtidarla məlum müxalifət, yəni ənənəvi müxalifət arasında mübarizə gedir, çəkişmə gedir və bu çəkişmələr heç bir lazımi nəticələri Azərbaycan cəmiyyəti üçün vermir. Və ona görə də və eyni zamanda bu çəkişmələr eyni zamanda yalnız ictimai-siyasi səhnədə yalnız iki qüvvənin münasibətini aydınlaşdırır və üçüncü bir qüvvənin, yəni Azərbaycan xalqının geniş bir potensialı var. O potensialın, üçüncü bir potensialın ortaya çıxılmasına imkan verilmir. Və mən hesab elədim ki, bu dəfə seçkilərə qatılmaqla həmi partiyasız üçüncü qurbə namizədi kimi özümü müəyyən qədər təsdiq edim. Və eyni zamanda da həmin bu üçüncü tərəfin, elektoratın, hansı ki pasiv formadadır, onun açılmasına, onun inkişafına da imkan yaradıq bu fəaliyyətimizlə. Bu asılıdır Azərbaycan cəmiyyətinin ictimai-siyasi qüvvələrin nə dərəcədə aktivləşməsindən asılıdır. Nə dərəcədə iradə ortaya qoyulmasından asılıdır. Nə dərəcədə o özbaşınalıq, ədalətsizliklər, saxtakarlıq keçirə biləcək məmurların yerində oturdulmasından, onların xəbərdar edilməsindən, onların məsuliyyətə necə deyərlər, cəlb edilməsindən mi deyək, yaxud da ki, məsuliyyətinin dərk edilməsindən asılıdır. Və mən hesab edirəm ki, Azərbaycan xalqı öz iradəsini ortaya qoysa və Azərbaycan dövlət rəhbərliyi də, hakimiyyət rəhbərliyi də mən hesab edirəm ki, reallığı qiymətləndirər və yerlərdə o saxtakarlıq törədəcək məmurların qarşısı vaxtında alınar və nisbətdə də olsa, heç olmasa əlbəttə tam deyə bilmərik, birdən-birə ola bilməz ki, indiyə kimi bütün saxtalaşdırılmış seçkilərdən sonra birdən-birə tam şəffaf seçkilər keçirilsin və hətta mən hesab edirəm ki, Heydər Əliyevin vaxtından da əvvəlki bütün seçkilər Azərbaycanda müstəqillikdən bəri saxtakarlaşdırılmamış olmayıbdır. Birdən-birə ola bilməz, amma nisbətdə ola bilsin ki, bu il biz daha şəffaf, daha demokratik mühitli seçkiyə girə bilək. Çox təəssüflər olsun ki, Azərbaycan hələ bugünə kimi, yəni bu da bir reallıqdır, bugünə kimi xarici fövqal qüvvələrin təsirindən yaxa qurtara bilməyibdir və bizim hələ indiyə kimi müşahidə edirik ki, indiyə kimi heç bir, hətta parlament seçkilərimiz belə xarici qüvvələrin təsiri olmadan ötüşə bilmir. Yəni bu bizim tamamilə xalqla hakimiyyət arasında, hakimiyyətlə müxalifət arasında, siyasi qüvvələr arasında, cəmiyyət, vətəndaş cəmiyyəti ilə hakimiyyət arasında olan sırf bir mübarizə ola bilsəydi daxili mübarizəmiz, biz burada bir nəsə bir qərara gəlib, bəlkə də indiyə kimi nəyisə biz çözə bilərdik, hansı tərəfə olsa. Amma təəssüflər olsun ki, bütün bu mübarizə halları gəlir, yetişir, yetişən momentdə birdən-birə xaricdən elə bir təsir olur ki, elə bir təsirli qüvvə olur ki, və bizim Azərbaycan xalqının istəyi, yaxud da ki, hakimiyyətlə vətəndaş cəmiyyəti arasında, hakimiyyətlə müxalifət arasında ola biləcək, hətta diyaloğu da poza bilirlər bu xarici qüvvələr. Ona görə kənar qüvvələrdən Azərbaycanın
siyasi mühiti xeyli dərəcədə çox asılıdır. Amma buna baxmayaraq mən hesab edirəm ki, biz özümüzdə iradə tapıb, öz məsələmizi, öz siyasi iradəmizi özümüz ortaya qoymalıyıq. Və əgər bu diyaloq olacaqsa, cəmiyyətimizlə hakimiyyət arasında, hakimiyyətlə siyasi müxalifət arasında bu diyaloğu bərpa eləyib, necə deyərlər, bir-birinə qarşılıqlı hörmət əsasında bu seçkiləri keçirmək lazımdır ki, heç olmasa bir dəfə biz bu nümunəni göstərək.